Suqovşan Sərsəng su anbarı, Qozlu körpü, Kəlbəcər avtomobil yolunun inşasına başlanılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə, uzunluğu 80 km, hərəkət hissəsinin eni 9 metr, torpaq yatağının eni 15 metr təşkil edəcək yol 2 hərəkət zolaqlı 2-ci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Tikinti işlərinin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda işçi qüvvəsi və texnika cəlb olunub. Layihəyə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə müxtəlif diametrə malik dairəvi boru, düzbucaqlı su keçidlərinin tikintisi aparılır. Bundan başqa yol boyu 6 körpünün lazımi yerlərdə istinad divarlarının inşası da nəzərdə tutulub. Qeyd edək ki, Suqovşan Sərsəng su anbarı, Qozlu körpü, Kəlbəcər avtomobil yolu Qarabağ və Şərqi Zəngəzur ərazisində icra olunan və işğaldan azad edilən ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biridir.